İnsandılar. Ataları həbsdə yatır hal-hazırda. Oğlumu vurur başına kəllə beyin travması, bu da həkimdən kağızı. Beyninə qansız uşağına, bir deyilə xəstəxanadan çıxarıb gətirmişəm. Vəziyyəti pisdir. Halsız vəziyyətdə prezidentimizə müraciət eləmək istəyirəm. Çox pisdir vəziyyətim. Özümü təhqir edir. At oynadılar, kətdə at oynadılar. Evdə az yaşda iki qızım var, plen götürməklə təhqir edir. Çıxıb İrəliyə müraciət eləsin, sizlərin qızları plen götürəcəyik. Çox pis vəziyyətdəyəm, xahiş edirəm, prezidentimizdən kömək istəyirəm. Xanım, ünvanı deyinə. Ünvanım Sabirabad rayon Nizami kəndindən gəlmişəm. Şikayətiniz kimlərdən deyə aktarın? Şikayətim məktəb direktoru Kazım Cəbrailov, Şahlar Cəbrailovdandır. Nə edirlər oğlunuza? 44 günlük müharibədə döyüşür, uşağından başına... Siz qəbul olmuşsunuz xanım? İndi gedirəm qəbula. Şahımın başından vurublar. Ataları bu dəqiqə həbsdədir. Özləri də həbsxana yaşamış, məhkum olunmuş insanlardır. Prezidentimizdən xahiş edirəm, mənə kömək eləsin. Qəbula gəldi, keçin də qəbula. Kim qəbula dedi? Qəbula olmamış Bu arada Aslı Hemsi